Gəlin, kişi kimi açıq danışaq. Mən evlənmək istəyirəm. Bu nədir da? Sən eləsə bu gün dəlixanaya çıxmış. Birikdən danışır. Biri evlənmək istəyir. Ayo, evlənmək istəyirsən, əcəb edirsən. Gel zaksa da. Mən burada priçom, bura jektir. Zaksa getməmişdən əvvəl istədim bir sizinlə danışaq. Mənə bax qonşu. Mən ölüm başım ağrıyır. Sən nə lazım dedin? Mən də eşitdim. Ged oğlum, ged. Həyətdə görüşərik, danışarıq. Başım ağrı, ged, ged. Sən maşındır. Ha? Ha? Deməli, deyirsən, evlənmək istəyirsən? Ay, xətəkar. Ala əcəb eləyirsən. Cavan oğlansan da, evlən də. Sən indi evlənməsən, biz ha vaxt evlənəcəksən. Otur oğlum, otur, otur. Əcəb eləyirsən, evlən. Deməli, məsləhətə gəlmirsən. Qızın adı nədir bəs? Zümrüd. Zümrüd, əla addır. Neçə tondur? Neçə tondur? Yox. Deyirəm, yəni, Fatıma kökdür, arıqdır. O barədə soruşuram. Yox, adı Fatıma deyil ki, qurban əmi. Onun adı Zümrüddür. Ha, nə olur, Zümrüd laf əla, yaxşı addır. Mən elə... Zümrüd? Nə Zümrüd adı? Dən deyəm. Mənim qızım Zümrüd. İşlənməyin, qurban dayı. İndi bir işli olub da, sizin yaşda işlənmək olmaz. Şəkəriniz artar. Mənim şəkərim normal. Olmaq, Zeynalo. Bağışlayın, üzr istəyəm. Vaxt uzaldım. Bağışlayın, çox sağ olun, sağ olun. Üzr istəyəm, bağışlayın. Yoldaş Zeynalo, o tezlik yadınızdan çıxma, sən mənim canım. Bada sən nə həyatsın? Bəli, düzdür, sağ olun. Ha, deyir qutardı da. Bağışlayın, sağ olun, bağışlayın. Axşara! Biz bir-birimizi sevirik. Oğlum, sevirsən, sev. Mən etiraz eləmirəm. Sevgi azaddır. Elə bilmə ki, ya, mən başa düşmürəm, sevgi nədir? Mən hər şeyi yaxşı başa düşürəm. Bilirsən, oğlum, mən qızımı kim olsa ərə verərəm. Ha, Süleysa, Çerçeni müəllimi, Zavmaq, şofer, daşı kandidat nauq. Ha, lijbi qızım xoşbaxt olsun. Bəs deyirlər ki, siz onu güclə başqasına ərə vermək istəyirsiniz. Mən? Güclə? Onu səndən başqa deyən qəllət eləyir. Sən nə danışırsan? İndi güclə qız ərə vermək olar. Hansı zamanədə yaşayırıq? İndi kosmos əsridir. Bildin, televizor, svitnoy, xakey, futbol, raketa. Sən nə danışırsan? Lap düz deyirsiniz. Elədir, əlbəttə. Haa, mən də onu deyirəm də, evlənmək istəyirsən, evlən sözüm yox. Amma bu işdə tələsmək olmaz, biraz fikirləşmək lazımdır. Yox, tələsmirəm, qurban dayı. İstədim elə bir söhbət eləyək. Ay, sağ ol. Mənim də elə əvvəldən səndən xoşum gəlir. Mən elə hər yerdə demişəm ki, sən belə delavay oğlansan. Delavay dedim, qısaca yadıma bilirsən nə düşdü? Biz biraz mal almışıq. Aeroportdadır. Bizə bir maşın lazımdır. Elə yolun üstüdür də. Sən arxayın ola. Paşa özü yükləyəcək, özü boşaldacaq. Burası sən maşınla gedəcəksən, gələcəksən. Razsan? Əlbəttə razıyam. Ay, sağ ol. Mən elə belə də bilirdim də. Burada bir diyan görüm. Naxladnoyu verim sənə. Aha. Verərsən paşaya. Saat 4-də paşa səni aeroportda gözləyəcək. Gecikmə. Yox, gecikmərəm.